Ordumuz her gün cephenin bütün istikametlerinde ilerleyir, düşmense dövüş bayrağını koyup kaçırdı. Keşfiyat bölmelerimizin ani kararları, gafil ameliyatları düşmene aman vermiyordu. Müharibənin 6-cı günündə Ermənistan Silahlı Qüvvələrinin 193-cü Desant Həmlə Taborunun Hava Endirim Komanda Birliyinin döyüş bayrağı ələ keçirildi. Düşmən ordusuna məxsus texnikalar, silah-sursat məhv edildi. Xeyli sayda işlək texnikanı döyüş bölgəsində qoyaraq qaçdı. Ordumuz su qovuşan ətrafındakı hakim yüksəlikləri düşməndən təmizlədi. Cəbrayıl Füzuli istiqamətində qoşunlarımız düşmənin müqavimətini qıraraq onu geri çəkilməyə məcbur etdi. 3 il əvvəlin bugünü ordumuz Murov dağı istiqamətində də əməliyyat şəraitini tam nəzarətə götürdü. Dayaq məntəqəsinə silah-sursat çatdıran texnikalar bölmələrimiz tərəfindən sıradan çıxarıldı. Müharibə informasiya cəbhəsində də davam edirdi. Prezident Ali Başkomandan İlham Əliyev oktyabrın 2-sində Əl-Cəzirə televiziya kanalına müsahibə verərək Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatları və Azərbaycan ordusunun əks həmlə əməliyyatı barədə sualları cavablandırdı. Həmin gün Müdafiə Nazirliyi düşmənin yeni canlı qüvvəsinin və döyüş texnikasının məhvinə dair yeni görüntüləri paylaşdı. Düşmən Səngərdəki məğlubiyyətinin əvəzini mülki əhalini atəşə tutmaqla çıxmağa cəhd edirdi. Ağdamın 1-ci Alıbəyli qəsəbəsi, Goranboyun Səfi Kürt kəndi, Ağcabədinin Hacılar kəndi, Cəbrayılın Cocuq Mərcanlı kəndi və digər yaşayış məntəqələri ağır silahlardan atəşə tutuldu. Bu müharibə cinayətləri nəticəsində onlarla ev və infrastruktur obyekti dağıdıldı. Elmir Məmmədov, Rauf Məmmədov, ASTV Xəbər.